Azerbaycan'da ilk dəfə. Nikoil Bank'dan Halal Banking. Hansı peşə sahibi olsanız belə, Halal Banking sizin xidmətinizdə olacaq. Sizin pullarınız heç vaxt faiz olan maliyyə əməliyyatlarında iştirak etməyəcək. Bizim məhsullarımız Mötəbər İslam Təşkilatı tərəfindən sertifikatla təsdiqlənmişdir. Bizim əməkdaşlarımız Qabağcıl İslam Universitetlərində İslam Bankingi sahəsində təhsil almışlar. Onlar sizin heç bir sualınızı cavabsız qoymayacaqlar. Ən əsası odur ki, bizim məhsul Azərbaycan qanunvericiliyinə uyğundur. Elə indi vəsaitinizi bizə etibar edin. Halal Banking. Qazancınızı qorunmağın halal yolu. Halal Banking. Sizin ailənizin qayğısız həyatı üçün. Maliyyə işlərinə etiqadınla başla. Biz faizə yox deyirik.